Tüm dünyasında genç neslin yaşadıkları ülkelerde mekteplerde öz ana dilinde təhsil almaq imkanı olmalıdır. Mənim evlatlarım ali təhsilli hamısı. Acımdan ölürüm. Mən bir ayda yetişemiyorum, xəstəyəm. Bana dərman pulu lazımdır. Əfsuslar olsun ki, Azərbaycan dövlətinin hüdudlarından kənarda yaşayan 40 milyon Azərbaycanlının əksəriyyəti bu imkanlardan məhrumdur. Türk dövlətlərindən kənarda yaşayan soydaşlarımızın öz ana dilində təhsil alması daim təşkilatın gündəliyində olmalıdır. İlham Əliyevlə piyaskəliyə doğru, İlham Əliyevlə uçuruma doğru. Biz iş görmür İlham Əliyev, mən kimə deyim? Sonra qaçın biz Bu istiqamətdə lazımi addımlar atılmalıdır. Azərbaycan dövləti xarici ölkələrdə yaşayan azərbaycanlıların hüquq və azadlığının təhlükəsizliyinin təmin edilməsinə xüsusi diqqət verir. Acımdan ölürüm. Mən bir ayda yetişemiyorum. Xəstəyəm. Bana dərman pulu lazımdır. İlham Əliyev rəhbər ol! İlham Əliyev qatilsə! Biz acı taliyin hükmüylə Azərbaycan dövlətindən ayrı düşmüş. Bu hakimiyyət oğru hakimiyyət. Qazilər ölümünə son. Soydaşlarımızın her şeyin kanun üstündə, kanun üstündə, hara gəlsən bu işləti. Dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlanması. Yabları götür. Azərbaycançılıq ideyalarına sadiq olmaları. Əziyyət çəkirik, iş yeri yoxdur. Mənim evlatlarım ali təhsilli, hamısı işsizdir. Öz tarixi vətənləri ilə əlaqələri heç vaxt kəsilməməsi üçün səylərimizi davam etdirəcək. İlham Əliyevlə piyaskəliyə doğru, İlham Əliyevlə uçuruma doğru. Rədd olsun diktatura! İlham Əliyev istəyəmə! Rədd olsun diktatura, rədd olsun İlham Əliyev! Apa, apa, apa! İlham Əliyev! Yaşınamızda hazırlıq! Yaşınamızda hazırlıq! Allah hakimiyyətinə sağ! Biz İlham Əliyev istəmirik! Azərbaycançılıq üçün səylərimizi davam etdirəcək. Səylərimizi davam etdirəcək. Azərbaycan! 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 Azərbaycan!